Bildiğiniz kimi, hər bir marketdə termometr cihazları ilə müştərilərin temperaturu ölçülmədən içəri buraxılmır. Hansı ki, əgər düzgün yerinə yetirilərsə, çox faydalı tədbirdir. Lakin, temperatur çox yaxın məsafədən ölçülür. Yəni, müştərilərin temperaturunu ölçməli olan şəxs vətəndaşlara çox yaxın məsafədən təmas edir və bir cihazı steril etmədən hər kəs də istifadə edir. Bir sözlə, təhlükəsizlik qaydaları pozulur. Öz təhlükəsizliyimizin qayğısına qalmaq üçün mütləqdir ki, özümüzlə birlikdə təmiz torbalar daşıyaq. Marketlərdə və ya digər ictimai yerlərdə sizin səhhətinizi yoxlamaq üçün məcburi təmas etdiyiniz yad cihazlardan, həmin torbalardan istifadə edərək qoruna bilərsiniz. Diqqətli olun, zərurətlər ehtiyatsızlıqlardan yaranır. Evdə qalın, sevgi ilə qalın.